Səni tarixlərdən kim silə bilər? Tarixin özünü yazan millətim. Ayağı altında düşmənin başı, özü başı uca gəzən millətim. Yenəm o yola qərənfil düzüm, qanımız bəziyər göylərin üzün. Vətənsiz torpaqsız qalmamaq üçün, atasız qalmağa dözən millətim. Özünə arxalan, özünə inan, qalx yenə çəkilsin yolundan duman. Vətən sevdası ilə alışıb yanan, bu sənsən, bu sənsən, bu sən millətim, bu sən millətim.